Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dünən akşam saatlerinde Mingəçevir Şehir Prokurorluğundan özünü atarak intihar eden 32 yaşlı Turalı Aslanova ile bağlı bəzi məqamlar üzə çıxıb. Oxu24.com haber verir ki, Qafqaz İnfo'nun elde ettiği məlumata göre Turalı Aslanova'nın keçmiş polis əməkdaşı olması müəyyənləşib. Belə ki, xeyli müddət Daxili İşlər Nazirliyinin Baş Pasport Qeydiyyat və Miqrasiya İdarəsinin Gəncə Şəhər Şöbəsində işləyən Turalı Aslanova dələduzluq əməlləri ilə bağlı şikayətlər daxil olandan sonra tutduğu vəzifədən və polis sıralarından uzaqlaşdırılıb. Həmçinin məlum olub ki, o bir neçə şəxsdən iş qurmaq və əlavə pul qazanmaq vədi ilə ümumilikdə 413 min manat məbləğində pul alıb. Turalı Aslanovanın vəkili Emin Kiçibəyov Qafqaz İnfo'ya açıqlamasında bildirib ki, o qəfil şəkildə özünü binadan atıb. 2 aya yaxın idi ki, onunla müqavilə bağlamışdım. Bu işdə Turalı özü də zərər çəkmiş olduğunu bildirirdi. Pulları kimlərdənsə alıb kimlərəsə vermişdi. Əsasən Kəmali adlı qadının adı qeyd edilirdi və istəyirdi ki, ona cinayət işi açılsın. Bildiyimə görə Turalı Kəmali ilə Gəncədə polisdə birgə işləyiblər. Zərər çəkmiş şəxslər də polis işçiləri olduğuna görə bu işi Baş Prokurorluq nəzarətə götürmüşdü. Baş Prokurorluğun tapşırdığına əsasən bu iş Mingəçevirdə ciddi araşdırılmalı idi və bizi dəvət etdilər. Mən onun müdafiəsini qurdum. Şikayətçilərdən vaxt istədim. Orada onun köhnə vəkili də var idi. Hər şey qaydasında gedirdi. Turalı özü də Kəmali adlı şəxsdən şikayətçi idi. Üzləşmələr aparıldı. Nə qədər çalışdım ki, zərər çəkənləri razılaşdıraq, razılaşmadılar. Vəkil qeyd edib ki, bundan sonra işi aparan müstəntiq Turalənin tutulmasına qərar verəcəyini deyib. Ona ağır gələn o idi ki, əvvəlki iş yerinə aparılacaqdı və orada tutulacaqdı. Ora getmək istəmirdi, özünə ar bilirdi. Hər şey 1-2 saniyə ərzində oldu. Həmin vaxt pəncərənin qarşısında dayanıb ağlayırdı. Mən də otağa yenicə daxil olmuşdum. Divana əyləşmək istəyirdim ki, gördüm pəncərənin açıb özünü atdı. Digər vəkillər getmişdi. Mən orada idim. Onu sona dək müdafiə edəcəkdik. O anlaqsız şəkildə bunu etdi. Bəlkə də düşündü ki, ölməyəcək. İkinci mərtəbə idi. Lakin başı daşa dəymişdi. Təəssüf ki, müdaxilə etsək də həyatını xilas etmək mümkün olmadı. Qeyd edək ki, Turalı Aslanova daha əvvəl də intihara cəhd edilmiş.